Ermənistan kütləvi informasiya vasitələrində 10 günə yaxın isti su istiqamətində mühasirədə qalan erməni hərbiçilərin evlərinə dönmələrini əks etdirən video görüntülər yayımlanıb. Qeyd edək ki, 12 sentyabr tarixində Ermənistanın sərhəd yanı ərazilərdə geniş təxribatlarına cavab olaraq Azərbaycan ordusu düşmənin legitim hərbi obyektlərini və hərbi infrastrukturunu məhv edib. Ormanı. Çok çok. Çok çok.